Salam izləyicilər, mən psixoloq Mikayıl Əliyev. Bugün danışacağım mövzu cəmiyyətdə kişilər arasında özünü ən çox göstərən cinsi problemlərdən biri olan erkən boşalma haqqındadır. Mövzumuza keçməmişdən öncə videomuzu bəyənməyi və kanalımıza abunə olmağınızı xahiş edirik. Nədir erkən boşalma? Erkən boşalma əslində bir cinsi problem kimi qiymətləndirilsə də, əsasən bu əslində bir cinsi uyğunsuzluqdur və cinsi əlaqə zamanı öz üzərində kontrolun edilə bilməməsi halı kimi daha çox qiymətləndirilir. Əslində, bizim cəmiyyətdə erkən boşalma kişilər arasında bir tabu olaraq qiymətləndirilir. Səbəb çox aydındır, çünki heç bir kişi öz problemlərini, əsasən cinsi problemlərini bir həkim və ya da bir psixoloqla bu tip məhrəm problemi danışmağa bir o qədər də can atmır. Erkən boşalma problemi yaşayan insanlarda daha çox özgüvənsizlik, yenə özünü qiymətləndirmənin aşağı düşməsi, aqressivlik, paranoyal düşüncələr psixoloji olaraq özünü daha çox göstərir erkən boşalma problemi olan insanlarda. Hal-hazırda erkən boşalmanı 3 nüansda qiymətləndirirlər. Birincisi, yüksək dərəcədə erkən boşalma bu, cinsi birləşməyə girmədən, ön sevişmə mərhələsində və ya vaginaya toxunma ərəfəsində boşalma halının yaşanmasıdır. İkincisi, orta səviyyədə boşalma halı. Bu, cinsi əlaqəyə girdikdən müəyyən bir neçə saniyə sonra maksimum bir dəqiqə mərhələsində boşalmanın yaşanması müddətidir. Üçüncüsü isə sırf erkən boşalma. Bu isə daha çox cinsi əlaqəyə girdikdən 1 dəqiqə və 5 dəqiqə arasında boşalmanın yaşanması halına deyilir. Əslində, erkən boşalma klinik nəzərindən bu 3 müxtəlif təzahürdə erkən boşalmadan başqa biz partnyorlar arasında yaşanan və onların özlərinə görə qiymətləndirilən erkən boşalma halı da vardır. Bu nədir? Məsələn, deyək ki, biz 5 dəqiqə müddətinə qədər boşalmanı kişilərdə erkən boşalma halı olaraq qiymətləndiririk. Ancaq qadının da orqazma çatma müddəti əgər 2 dəqiqədirsə və kişi də 4-cü dəqiqədə boşalırsa, bu zaman artıq partnyorlar arasında bir uyğunsuzluq halı olmur. Çünki qadın artıq cinsi münasibətdən məmnun olur və bu zaman biz bu münasibəti sırf o cütlüyə görə erkən boşalma halı kimi qiymətləndirə bilmərik. Ancaq varsayaq ki, kişinin boşalma halı yetəri qədər normaldır, onun öz üzərində kontrolu, idarəsi varsayaq 15 və yaxud da ki 20 dəqiqəyə qədər bunu davam elətdirə bilir. Ancaq qadının orqazma çatma müddəti 35-40 dəqiqədir. Hətta biz burada ön sevişmə mərhələsini belə 10 dəqiqə olaraq qiymətləndirsək və kişinin boşalmasını da 20 dəqiqə olaraq qiymətləndirsək, yenə də artıq bu mərhələdə qadın orqazma çatmadığı üçün münasibət nöqteyi nəzərindən bu vəziyyət erkən boşalma olaraq qiymətləndirilə bilər. Ümumilikdə götürəndə, bütün dünya genəlində erkən boşalma 5 dəqiqə müddətinə qədər davam edən bir müddətdir. Ancaq 5 dəqiqədən sonra 15 dəqiqəyə qədər isə boşalma halı yaşanırsa, bu daha çox normal olaraq qiymətləndirilir. Hətta bütün dünya üzərində götürüləndə 7-8 dəqiqə daha çox cinsi terapevtlər tərəfindən 7-8 dəqiqə daha uyğun rəqəm kimi qiymətləndirilir. Yəni, bu normal hesab olunur. Cinsi nöqteyi nəzərdən erkən boşalmanı yaradan səbəblər nələrdir? Həm fizioloji səbəblər var, həm də psixoloji səbəblər var. Fizioloji səbəblər təbii ki, hər hansı bir zədə alma olsun və yaxud da sidik yollarında və prostat vəzində xroniki iltihablanma ola bilər. Psixoloji səbəblər isə daha çox özgüvən zəifliyi, yetərsizlik duyğusu, özünü qiymətləndirmənin aşağı düşməsi, depressiyada olma, ümumiyyətcə hər hansı bir psixoloji problemin özünün yaratmış olduğu erkən boşalma halı da ola bilər. Buna ən bariz nümunə, məsələn, biz depressiyanı göstərə bilərik, stresli vəziyyəti göstərə bilərik. Eyni zamanda uşaq yaşlarından başlamış, yeniyetməlik dövrlərindən başlamış davamlı olan masturbasiya vərdişləri, bunlar hamısı erkən boşalmaya səbəb ola bilər. Ümumi nöqtəyi nəzərdən müalicə məsələsinə gəldikdə isə
Təbii ki, buna erkən boşalmaya diaqnozu yenə də həkimlər qoymalıdır. Androloji müayinə keçməlidir və əgər heç bir səbəb, heç bir fizioloji səbəb aşkarlanmadığı halda isə artıq burada psixoterapevtə yönləndirilməlidir və cinsi konsultasiyalar almaqla bu problemdən azad olmalıdır. Ən sonunda onu qeyd eləmək istəyirəm ki, əslində bu cinsi nöqtəyi nəzərdən biz bunu problem kimi götürsək də, bu daha çox kişilərin cinsi əlaqə müddətində iradə mərhələsidir. İradə problemi kimi biz bunu daha çox qiymətləndirə bilərik. Bu daha çox problemdən daha çox bir növ uyum mərhələsidir, uyğunluq problemi kimi qiymətləndirə bilərik. Videomuzun sonunda mövzumuzla bağlı hər hansısa bir sualınız yaranarsa, şərh bölümünə yaza bilərsiniz. Tez bir zamanda cavablandırmağa çalışacağıq. Diqqətiniz üçün təşəkkür.